Salam dostlar, necəsiz? Tutun, işıq olsun. İnşallah yaxşısınız bizdə. Şükür, yaxşıyıq. Açdım kameranı. Evlərə biraz əl gəzdirdim, yığışdırdım. Plisostadım hər yeri. Gəldim. Uşaqlar dərs edir. Asil, Ayan. Daha doğrusu dərs edir. Asil o yanındadır. Mən də birazdan gedəcəm. Yemek pişireceğim ama böyle yüngül yemek pişireceğim. Dünənləri kotletin yanına uşaqlara greçka hazırlayacağım. Elə ikisi bir arada özüm tək greçka yiyerim. Bir şey kısa qatıqla ya nə nəsə bir şey yanında. Uşaqlar da kotletlə greçka. Bu mənim günümün ikinci kofesidir. Kofemin yanında da bir iki dənə arıq yiyəcəm. Bu arıq indi bu dəqiq yadımdan çıxdı adı. Kedrova idi, nədə ay o. Nəysə, yadımdan çıxdı adı. Bunun özünün açanı da olur. 6 dənəsini yiyəcəm. Badam qoymadım. Bundan rəmsdədir. Bu çox belə şirinli, yağlı. Əslində arıq çərəz yağı şey deyil. Amma indi ən çox badam dietada ən çox badamı, bir də cəvizi nə qədər fərq var ki, bunlar həmişə badam məsləhət görürlər. Mən özüm özümə bundan xoşuma gəlir. Evdə də heç kəsin xoşuna gəlmir bu çərəz. Bir də mənim xoşuma gəlir. Bilirəm ki, çünki heç kəs yeməyəcək məndən başqa. Az almışam, elə də çox almamışdım. 200 qram almışdım haradasam. Ay, maşallah, çöpük, işə çöpükləndi. Bu Türk kofesi həqiqdən də o birisi burada aldığım kofelerden iki qat artıq köpüklənir. Это кто? Алло. Сорока. Ну все, вот так вот по алфавиту первый букв. Алло. В, смотри, вот Г. Дальше после Г идет Д. Д есть тут первая буква? Нету. Значит Д, Е. Е есть? Нету. Ё нету. Ну и как так, поняла? А вот орел тоже первый. Орел почему первый? Орел. Özümə sarımsaq qatıq hazırladım. Bu dəfə qatığımı sarımsaqla elədim ki, biraz daha ləzzətli olsun. Sağ ol. Nəşə olsun. Telefonu az qalır ki, iki yerə bölək. Aysel ayın yarım çıx qaldı. Aysel'in onların dərsi başladı görüntülü. O telefonu götürüb indi. Aysel gedi, getdi, oturdu. Ayan indi yarım çıx qoydu. Dərsi gəldi. Bu çox oldu damaşını zədəmiyəcəkdim. Hə, sən damaşını zədəmiyəcəkdim. İlbəkə sağlıqım. Sən damar zadan yoxa, sən hala şeydəsən. Klas raportan videosuna baxırsan sənə. Hamı deyir ki, Ayan ya jurnalist olmalıdır, aktrisa olmalıdır. Nə yaxşı istəmirsən sən?
O çoban gelir. Bu okumaktan yani okumamak için istemir olmak. Bu zaman da diğerlerine içtiğine çok istemiyorum. Neçə saatdə inanırsınız, beşərçılıqdan bilmirəm neyiniyə. Aysel'in bir dərsi qutardı, birinə hələ yubandı. Düz vaxt başqa bir proqrama ilə girmək lazımdır. O başqa proqramadır, yüklüyüncə, neyiniyəcə, dırnaqlarıma qəşək düzətmişəm, manikür eləmişəm, laq qoymuşam. Tələsi eləməlmişəm də, vaxtım o qədər bol idi ki, yavaş-yavaş. Birinə yubandı, hayli bu proqramanı yüklüyüncə, açınca, kodu tapınca, nəsə, geç, odan yubandı, girənmədi. İndi bu üçüncü dərsdə üzrə giribdi. Böyle nə tərsdən çox dərslər onlayndı. Ayan da dərsi tərsdən bugün də onda çoxdur. Onda çoxdur. İndi ayan nə qədər dərsi qalıbdı hələ. Yəni gözləyirik ki, bu qutarsın, telefon keçdim bizim əlimizə. Orxan telefon almır, almır. Onlayn dərslər qutaranda telefon alacaq. Mən də onda demişəm ki, verməyəcəm telefonu. Online ders kurtarandan sonra veriləcəsi dedim, verməyəcəm onda. Bu dersin işinə. Aç. Özümə çay demədim, yaşıl çay. Bir də bu otdan mənə qonşum vermişdi. Yadıma düşdü, yaşıl çayın içini ondan da attım, dəmlədim. İndi süzürdüm içəm, birdən yadıma düşdü, dedim sizə göstərim. Bilmirəm, qurumuşunu nə dərəcədə başa düşə bilərsiniz, nə dərəcədə yox. Belə bir otdur, bizim bilirsiniz nə oxşur, elə unluca deyirik, nə bilim, axı, yağlı tərə deyir. Əslində ona oxşur, bəlkə də odur, biz onun çayını içmədiyimiz üçün bilmirəm. Amma iyisi də biraz var. Nə deyilir? Buna mənə qız dedi ki, limonlu miyata, limonlu nanə deyə deyirlər bu ota. Bilənlər var bunun adını, belə bir ot, nə üçündür, nəyə yarayır bilmirəm. Mənə də biraz verdi, pis deyil, çaya ətri qəşəng olur belə. Limonlu miyata, yəni nanə iyisi də gəlmir, tam konkret limon iyisi də gəlmir. Amma belə qarışıq, qəribə bir qəşək iyisi var. Bilmədim nədir adı, internetdə də yarpağın şəşirin çəkdi, yatdıq, neynəndik. Elə qız da ona da maraqlı idi, çünki bilməyəm, indi loru dilində onlar da el arasında, amma limonlu miyata deyilmişlər ona görə. Dedi başqa adını bilmirəm, qurulmuş uydu, yəqin internetdə tanımadı. Şəşirin çəkdi, yatdıq, çıxmadı adı, başqa otlar çıxdı. Ay, yandım. Uşaqları yolluyorum yatmağa, vlogumu da sonlandırım, bu günlük bizdən bu qədər olsun, inşallah sevirik və bəndə izləyiniz bir vlog olar, sağ olun, hələlik isə inşallah görüşərik.